2020-ci ilin sonuna sayılı günlər qalıb. Bu il ölkəmizin tarixinə şanlı zəfər ili kimi daxil oldu. Zəfərimizi ən çox da onlara, şəhidlərimizə borçluyuq. Şəmkir rayon icra hakimiyyəti tərəfindən nəcib təşəbbüs həyata keçirilib. Belə ki, şəhidlərimizin yadigarı olan övladları üçün bayram sovqatı olaraq yeni geyimlər hədiyyə edilib. Əvvəlcə gənc könüllərin iştirakı ilə hazırlanmış qırmızı xalça üzərindən bayraqların altından keçərək mağazaya daxil olan uşaqlar özlərini cizgi filmlərindəki qəhrəmanlar kimi hiss ediblər. Zövqlərinə uyğun istədikləri geyimləri seçən uşaqların bayram sevinci üzlərindəki təbəssümdə əks olunub. Ardınca yeni il personajları olan Şaxta baba və qar qız körpələrimizlə birlikdə xatirə fotosu çəkdirib onlara xoş sözlər söyləyiblər. Bu günlərim gəldik uşaqlar üçün əyin baş. Dövlətimizə təşəkkürümüzü bildiririk, sağ olsunlar. Həmişə şəhid ailələrini diqqət mərkəzində saxlayırlar. Bir dənə qutqa seçdim, iki dənə şalvar seçdim, bir dənə qaf seçdim. Hamısı öpürəm. Yeni iliniz mübarək! Bizim şəhid ailələrindən olan körpə balalarımız, bax burada bizimlə bir yerdədir. Azacıq da olsa onlara sevinç bəxş eləyə bildiksə, nə xoş bizə və bir daha sizin hər birinizin yeni ilinizi ürəkdən təbrik eləyirik. Qarabağ Azərbaycandır. Başda Ali Baş Komandan olmaqla hər birinizə təşəkkür eləyirəm bu körpələri sevindirdiyiniz üçün. Allah sizlərdən razı olsun. Çox sağ olun, təşəkkür eləyirəm. Allah sizləri var eləsin. Allah ordumuzu qorusun, əskərlərimizi qorusun, hərbiçilərimizi qorusun. Şəhid dövlətləri üçün belə bir şəraitin, belə bir tədbirin, aksiyanın yaradılması təqdirə layiqdir. Mən dövlətimizə və Şəmkir rayon icra hakimiyyətinə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Bugün biz də könüllü olaraq şəhid evlatlarının geyim seçilməyində köməkli göstərmişik. Düşünürəm ki, bizim üçün şəhidlərimizdən dəyərli və onların evlatlarından dəyərli heç bir şey yoxdur. Çox yaxşı, çox gözəl aksiyadır. Aksiyada ümumilikdə 21 şəhid ailəsindən 40-a yaxın uşaq iştirak edib. Qeyd edək ki, layihənin həyata keçirilməsində əsas məqsəd qəhrəman şəhidlərimizin yadigarı olan övladlarını sevindirməklə yanaşı, şəhid ailələrini bir araya gətirib onların bir-birlərinin tanınmasına şərait yaratmaqdır. Allah şəhidlərimizə rəhmət etsin. Onlar bizim qürur mənbəyimiz və anf yerimizdirlər. Ruhunuz şad olsun, vətən oğulları.